Gördüyünüz bu park Sabunçu rayon Kürdəxanı qəsəbəsində yerləşən Zeytunluqda salınıb. Parkın sonunda təxminən yarım hektara qədər sahəni isə icra başçısı Adil Vəliyev satıb. Bu yeri kimin alması məsələ deyil. Əsas məsələ bu yerlər strateji əhəmiyyətli bir ərazidir. Videoda göründüyü kimi, bağın hasarı içəri tərəfdən suvaq edilib, həyətində bir neçə çayxana stol stulları qoyulub. Zeytun marketin sol tərəfində gedən işlərdən görünür ki, şəxsi obyekt tikilir. Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev hər yola əl atır, tək ki pul olsun, pul çıxsın. Görəsən Bakı merinin necə, bu işlərdən xəbər varmı? Varsa da Adil Vəliyevin öz başınalıqlarına niyə göz yumur? Bəlkə icra başçılarından qorxur. Adil Vəliyev bütün torpaqları istədiyi kimi satır. İndi də Zeytunluğa keçib. Bu ölkədə Adil Vəliyev kimi harınlamış məmurlara dur deyəcək, qabağını ala biləcək bir səlahiyyətli şəxs yoxdurmu?